Salam dostlar, bugün biz növbəti CSS dərsimizi hazırlayacağıq. Bu dərsdə biz Language pseudoclass-dan, Navigation pseudoclass-dan, bir də User Interface States, yəni pseudoclass-lardan, istifadəçi interfeysinin hal dəyişməsinə uyğun olan pseudoclass-lardan bəhs edəcəyik. Birinci gəlin Language pseudoclass-dan bəhs edək. Bunun üçün yeni bir folder yaradırıq. 12-ci papka olacaq bizdə. Language pseudoclass. Okey. Daxilində bir index faylı yaradırıq. Sonra bir CSS papkası yaradırıq. Onun da daxilində style CSS yaradırıq. Okey, sonra bildiyimiz kimi index HTML faylının strukturunu hazırlayırıq və style elementi, style faylımızı bu index faylımıza qoşuruq. Bunun üçün də link CSS deyirəm. Okey, CSS/style CSS. Belə, indi isə bizim əvvəlki dərslərimizdən də bildiyimiz kimi selektorlarda deməli, ən çox bunu selektorlarda istifadə eləmişdik, hansı ki atribut selektorlarda language ilə əlaqəli language ilə əlaqəli nümunələr göstərmişdik. Language bizdə hanı? Baxın, bu tipli. Deməli, az verə bildiyi, az latın verə bildiyi, ingilis, ingilis, latın, rus və s. Yəni, bu tipli dil kodlarını verə bilərik biz elementlərimizə. Yəni, bu HTML-də dediyim kimi lang atributu ilə bir şey atributdur ki, orada yazılan datanın əslində dilini təyin edir. Yəni, bu kontentin içində ingilis dilinə aid məlumatlar var. İngilis dilində yazılmış. Və biz bunu əslində gedirdik. Belə axtarıb tapırdıq. Yəni, language atributu n olan. Bundan savayı biz bunu pseudoclasslar vasitəsilə də tapa bilərik. Gəlin, misal üçün deyim ki, burada bir p elementimiz var. İçində lorem var. Alt z-ni klikləyib bunu multiple sətir halına gətirirəm və p təqinin atributuna heç nə vermirəm. Language HTML təqində language default olaraq ingilis dili olur. Növbəti bir p təqi yaradıram təzədən. Stat buna deyirəm. Bir də p təqi yaradıram. Stat bir də buna deyirəm. Okey. İndi mən ikinci paraqraf təqimə language deyirəm ki, olsun as. Üçüncüyə də deyirəm ki, language yenə as. Okey. Azərbaycan dilinə aid kontent var bu paraqraf təqlərimizin içində. Onu demək istəmişim əslində. Okey. İndi bunun mən istəyirəm ki, language Azərbaycan dilində olan deyək ki, fərqli bir stildə olsun həmin bu elementlər. Misal üçün, nə deyərəm? Deyərəm ki, colorun almağını istəyirəm. Misal üçün, məndə bu rəng. Okey. Olur, burayı da olsun. Və bir də mənim selektorum olmalıdır. Bunu selektora yazmalıyam. Selektoru necə yazırıq? Millət, selektoru yazırıq ki, lang okey. Langi az olanlar məndə qırmızı rəngdə görünür. Gəlirəm, bura baxıram. Gəlib index.html faylını açsam. View in browser deyirəm.
fikir verin, Azərbaycan dili ləngvicinə malik olan məlumatlar, kontentlər qırmızı rəngdə göründü. Okey, sonra deyərəm ki, misal üçün. Font size olsun 20 piksel. Şriftin ölçüsünü böyüdərəm. Sonra və yaxud deyirəm font family. Okey, belə bir şey olsun. Baxın, fontun özünü dəyişdim. Yəni, yuxarıdakı ilə aşağıdakı arasında fərqi özünüz görmüş oldu. Yəni, beləliklə, mən language-ə görə pseudo klasslardan istifadə edib müəyyən bir select yaza bilirəm. CSS select, CSS style. Okey, yəni bunu da əslində bunun üçün istifadə edirik. Və yaxud xüsusilə mən deyə bilərəm ki, aşağıdakı div olsa, P yox, div elementi olsa, biz də yoxlasaq görərik ki, sadəcə hamısına təsir edib. Düzdür? Amma mən sadəcə istəyirəm P elementinə təsir eləsin. Onda burada yazacağım ki, P elementi hansı ki, ləngvicə azdır. Az ilə işarələnib. Okey. Ancaq buna aid olacaq. Və yaxud deyərəm ki, P elementi N olanlar ləngvicə. Çevirin, defaultu end-dir çünki. Niyə görə end-dir? Çünki language-də n yazılıb, ona görə. Bunu az desək, çevirin, heç birinə aid olmadı. Çünki inherited olur. HTML-də yazsaq, bütün HTML daxilindəki elementlərin language atributu, yəni əksini qeyd etmədiyimiz müddətcə, misal üçün, language nə yazmışıqsa o olacaq. Yox, burada language-də az yazıb. Burada əgər mən n yazsam, deyək ki, lang bərabərdir n. Okey, indi fikir verin. Okey, belə bir şey olacaq. Beləliklə, biz language atributuna görə select etmək üçün pseudo language pseudo klasını gördük və bu selektordan istifadə etməyi öyrəndik. Bundan başqa bir də notation deməli pseudo klas var. Yəni bu tam olaraq əksini, yəni bir select var bizdə, bu selectin əksini bildirir. Misal üçün biz burada demişik ki, lang-ı n olan. Deyə bilərik ki, ləngi n olan nun əksi. Belə axtaraq görə nə göstərəcək? Ləngi n olanın əksi. Yəni, baxsaq inspect element. Gəlib baxsaq, seçilmiş nədir? Az, yəni ləngi az olan, n-dən başqa nə varsa P elementlərinin divə nəzər alın. P elementlərindən ləngici n-dən başqa olan məlumatların stylını dəyişmiş oldu. Yəni, şərti təqzib elədi. Və yaxud deyə bilərik ki, belə. P n olanlardan başqa. Çirəşin. P-lərin n olanı nədir? Bunlardan başqa bunu işləmədi, baxaq. P-n ən azından bunu götürməli idi. Belə yazsaq. P-yə yox, ümumiyyətlə, hamısına aid olsun. Nədim şey, n olanlardan başqa. Language n olanlardan başqa hamısına. Burada götürüb, HTML-i verib klasa ona görə.
Misal üçün bunu mən in desəm problemi aradan qaldırmış olarıq. Okey. Yəni onlardan başqa nə var bizdə? Bu və bu. Az. Yəni sırf div və ya p-yə aid deyil. Belə bir də belə yazın deyə baxaq. Maraqlıdır. Yəni, qazdan başqa hamısı. Okey, niyəsə bu tip işləmədi, baxarıq onun dərdinə. Deməli, bunu da bildik ki, misal üçün, not nədir? Not bizim üçün tam təqzib edir. Yəni, şərti təqzib edən bir selektordur. Əvvəl mən, misal üçün, klası bu olan axtarıramsa, rəngi bu olan axtarıramsa, indi klası bu olmayan və yaxud rəngi bu olmayan axtara bilərəm. Misal üçün, belə bir şey də yazaq, təkcə, yəni bu rəng ilə işləmir. Belə düşünün, bir bizdə div var və yaxud yenə p elementimiz var. Lorem, son yazırıq. Sonra bura bir hsr ataq. Okey, aşağı gələk, klas verək. Text editor. Eyni şeyi kopyalayacağım. Mən bunu okey, bura bir şey yazıram. Bu birə, bir də aşağıya birini yazıram. Bu class text edit deyirəm. Okey, bunu da edit deyirəm. İndi mən bildirmək istəyirəm ki, klası text editor olan elementlərə təsir edeyim. Elementləri necə təsir etmək istəyirəm? Misal üçün deyirəm text operation underline olsun. Sonra font size olsun 20 piksel. Font style olsun italic, yəni maili olaraq qeyd olunsun. Belə bir şey. İndi gəlin baxaq, görək nə göstərəcək bizə. Şirverin text editor olanda mənim yazdığım stillər qəbul olundu, yəni dəstəkləndi. Lakin mən bu text editor olmayan desəm, text editor olmayan desəm, hamısına aid olacaq. Çünki yəni, bu səhifədə nələr var, nələr var, onların hamısına aid olacaq. Deyirəm, not bu. Bu selektorun təqzib edirəm, elə bilin ki. Okey, belə axtarıram, indi yoxlayaq. Yenə getdi bu, şey götürdü. Buna da verdi. Gəlin, verəyim. Yalnız body-nin içində olanları bu cür axtarsın. Okey. Fikir verin. Bundan başqa digər hamısına təsir göstərdi, amma bunun özünə təsir göstərmir. Yəni, klası bu olana. Okey. Bu da belə. Yəni ki, not ilə mən tam olaraq şərti təqzib eləyə bilərəm. Və yaxud deyərəm ki, body-nin içində p elementləri var. Bu p-lərdən text editoru olmayan, klası text editor olmayan və yaxud id-si text editor olmayan. Bu şərtlər daxilində yaza bilərək hər şey. Və yaxud input type-ı password olmayan deyə bilərik. Bu tipli. Baxın, sadəcə p-lərə təsir göstərmiş oldu. Verin. P-lərin içində əgər text editor yoxdursa, onlara təsir göstərdi. Bu p-yə, bu p-yə, bir də bu p-yə. Okey, bu da belə. Sonra bizdə var idi, millət, deməli, user interface states var idi bizdə. Bunlar nədir? Ondan danışaq. Yəni,
User interface. Bizdə HTML-də bəzi input formlar var ki, bəzi məlumatlar, bəzi inputlar var ki, onların alacağı state-lər var. Misal üçün seçilidirmi? Okay. Aktivdir və yaxud deaktivdirmi? Və yaxud default value-su bu default value olaraq budurmu? Invaliddirmi? Optionaldırmı və required? Bunlara görə biz xüsusi stillər verə bilərik. Yəni gəlin indi onu yazaq. İlk öncə mən Pseudo Language klası ayırım əslində o birindən. Həm də siz görmüş olasınız. Bunu keçən dəfə eləmişdim. Deməli, bizdə nə var idi? Location. Pseudo class. Okay. Bir dənə bunu yaradıram. Papka olaraq. Buna deyirəm ki, 13. Axırdakı notu da silirik. Okay. Sonra gəlirəm bura. Shopping Explorer. 12-ni açdım. İçindəkiləri tam olaraq kopyaladım, attım 13-ə. Okey, 12-dəki notu filan yığışdıracam. Okey, belə bir şey yazacam. 13-də amma tam fərqli olaraq 13-də. Olduğu kimi saxlayacağım, yəni burada nə varsa. Okey, not iləşdir. Sonra bizdə var 14. 14-də bizdə hansıdır? User interface pseudo classlar. Bunu da kopyaladıq. Sonra gəlirik. Gəldik, hara. Burada yeni bir papka yaradıram. 14 işarələyirəm. Yəni 14-cü dərsimizdir. Okey. Sonra gəlirik, hər şeydən əvvəl biz burada bir index faylı yaradıram. index.html faylı yaradıram. Sonra bir CSS papkası yaradıram. Onun daxilində bir style.css yaradıram. Okey. Belə bir şey. Sonra index.html Yəni, HTML strukturunu qeyd edirəm burada. Sonra link CSS deyirəm. CSS slash style CSS. Okey, bu da hazır. Yəni, stil faylımı da qoşdum. İndeks faylıma. Bu, external style-dır. Bir var inline style, bir var inline CSS. Internal CSS və external CSS. Biz ən çox external CSS dediyimiz bu məntiqdən istifadə edəcəyik. Sonra gəlin nümunələr hazırlayaq özümüz görək. Burada nələr var? Checked. Okay. Checked property-si ən çox istifadə olunur. Deməli, checkbox və radio buttonlardan. Biz belə bir şey deyək. Input checkbox. Okay. Name olsun. Hobby. ID'si olsun hobby. Okay. Bunu ID olmasın. Okay. Bana deyirəm. Bunu belə yazmayayım mən yaxşısı. Bir label'ım olsun. Onun yanında. Və yaxud onun içində olsun bir input. Tipi olsun. Checkbox və name olsun. Hobby. Sonra bundan da bir 4 dənə olsun. Label-ın içində bu olacaq. Burada da bir belə bir şey yazaq. Və deyək ki
Bundan da olsun 5 tane. Okey. Yine bir şey yazırıq. Bir şey hazırladık. İndi həmin bu sənədi açaq görəyini göstərir. Okey. Belə bir checkboxlarımız var. Mən indi demək istəyirəm ki, bu checkedsə əgər deyirəm ki, checked olanların nə deyə bilərəm burada? Checked olanların qonları olsun. Ekran qonları olsun bu. Əlbəttə tuta bilməyəcəm mən. Çəksəm, baxaq görə nə yaza bilərik. Gəlin bunu belə yazaq. Inputumuz var və onun yanında input və onun yanında label olsun, belə nəzərdə tutaq. Okey, bunu deyirik ki, pulse. Birinci input olsun, sonra onun yanında label olsun və pulse ilə olsun. Bundan da 5 dənə olsun. Belə bir şey edirik. Aynı bərabərdir. Bu cür yazırıq. Vaxt gedməsində mən bu videonu sonra hələ ki saxlayacam və forları düzəldəndən sonra davam etməyə başlayacaq. Siz də eyni zamanda yəni bu hobbi ilə yəni label forları uyğunlaşdırsanız daha yaxşı. Bəli. ID-ləri bir-bir qeyd elədim və label-ları da yazdım ki, hobby 4 nə nəyə aiddir. İndi burada keçdiyimiz kimi deyirəm ki, checkedlərdən, yəni element checked olan checked elementlərdən sonraki label-lara background color bu olsun. Yəni görək nə göstərəcək. Okey. Baxın. Əslində burada biz baxsa Materialize CSS Framework-nə fikir versək burada misal üçün verin yəni həmin effekti bunlar da edir necə edirlər əslində burada bir checkbox var,
Lakin bu checkbox'u necə eləyiblər? Opposite-in 0 eləyiblər, position-in absolute eləyiblər, pointer eventlərini də non eləyiblər. Hansılar ki baxın. Və ona bu görünüşü onun label-ına verirlər. Deməli. No checkbox, box size, okay. Opacity 0. Görünüm burada. Absolute opacity 0. Bunun opacity-sini verəndə üzərinə gəlir. Baxın. Ona görə. Bunları da biz eyni zamanda götürürük. Deyirik ki, type-ı checkbox olan keçdiklərimiz, yəni bu hansıdır? Type selektorlar. Və checked olmayanlar eyni zamanda type-ı checkbox olan və checked olanlar. Yəni istənilən halda checked və yaxud unchecked-dirsa, position absolute, opacity 0, pointer eventi non eləyəcəklər. Okay. Biz də bunu belə eləsək, indi fikir verin. Getdi bizdəki checkboxlar. Üstünə vuranda klikləyir, üstünə vuranda hop getdi. İndi bu effekti almaq istəyiriksə işte, biz nə etməliyik? Gəlib label-a. Adamların yazdığı before after var, spanlara yazırlar. Deyiblər ki, deyə bilərik ki, misal üçün burada əgər unchecked-sə, unchecked-sə buna verilən deməli stili götürürük. Type checkbox olanlardan checked olmayanlar. Checked olmayanın yanındakı label. Okay. Deyirik ki, bizi bu qədər bu qədər ən uzun bu qədər border bu olsun, radius border radius bu olsun. Görək göstərəcək. Okay. Bunun indi biz özünə yox, before və after-sinə versiyə aslında daha doğru olardı, düzdür. Ona görə deyirik ki, bunun before. Əlbəttə ki, bura yazmamalıyıq, yuxarı yazmalıyıq. Bunun before-u. Və before yazırıqsa mütləq padding, daha doğrusu content boşluq qeyd eləməliyik ki, qəbul olunsun o. Before after yaransın. Okay, bir də inline, display inline blok yazırıq. Ən uzunu götürə bilsin. Buna baxırıq. Sonra, okay, fikir verin. Hə, checked olan halı yoxdur bizdə, ona görə. İndi bunu düzəltdik. Düzdür. İndi də checked olan halını yazaq. Görək checked olan halı necədir onlarda. Belə baxsaq. Okay. Yenə də bunu götürürük. Okay. Bunu götürürük. Bunu kopyaladım. Deməli okay, bu dəfə də deyirəm ki, checked-dirsa onun before-u checked olan elementdən sonrakı label-un before-u
Bu plus birbaşa sonrakıdır da. Bunu da yadda saxlayırıq. Before olsun necə? Rəngim falan götürək. Okay, belə bir şey yazdıq. En uzun bu qədər. Hələ ki, bizə lazım deyil. Yazmışam. Bura checkbox hansı şey checkdir. Ondan sonraki label'ın before. Contentini yazmamışam bura. Bundan blok bu ikisini kopyaladıq. Before olduğuna görə contentini yazırıq. Okay. Belə bir şey alırıq. Bunu da keçdiyimiz CSS əsasən. Biraz hərəkət edətdirməliyik ki, position. Absolute. Sonra deyirik. Lift. Mənfi 5 piksel. Bir edirsək. Bunun özünə də position. Relative versək. Və bunda da merging. Bunun özünə də padding. Piksel verib bu before-a verdiyimiz mənfini biraz azaldarıq. Məsafəni biraz azaldıb. Belə bir şey alarıq. Yəni. Dediyimiz kimi bu xüsusiyyətlərdən istifadə edərək before after elementlərinin checked olub olmamasını gördüyümüz kimi bir standart bir framework-də bu cür hazırlayırlar ki, hə, bu checked-sa onun yanındakı label belə olsun, onun yanındakı span belə olsun. Yəni, hamısının bu xüsusiyyətlərlə ürəyimiz istədiyimiz kimi edə bilərik. Sadəcə necə hard istifadə etməyə gərək bilək. Başqa hər şey okey olacaq. Hər şey qaydasına düşəcək. Belə. Sonra bizdə nə var idi burada? Enabled və disabled. Yəni, bu da bir seçimdir, yəni state-in əslində ekranda görünən elementin state-idir. Yəni bu işləkdir yoxsa yox? Ona baxaq. Əslində biz HR desək burada bir deyək ki label yox, input olsun, type olsun mail. Biri text olsun, sonra olsun deyək ki password olsun, ondan sonra olsun number deyək də bir olsun. Okey, ID name falan filan hələ ki bizə lazım deyil. Bizə lazımdır enabled və ya disabled olması. İndi fikir verin millət. Mən deyirəm ki
Okay, mən deyirəm ki, mənim belə bir elementlərim var. Baxaq. Bunun enabled və disabled olmağına görə fərqli stillər vermək istəyirəm. Məsəl üçün, deyim ki, burada okay. Belə bir şey. Mən demək istəyirəm ki, inputların içindən hansı ki disabled-dır, deməli coloru olsun, misal üçün boz. Buradakı rənglərə fikir verək. Coloru bu rəng olsun. Okay. Və hansılar ki enabled-dır, color olsun, deyək ki, yaşıl. Gəlib baxsam. Həmsə okeydir də, düzdür. Həmsə okey olduğuna görə rəngləri göy rəngi oldu. Okay. Mən də deyirəm ki, bunların biri disabled-dır. Disabled necə göstərirəm? Deməli, deyirəm ki, mail disabled-dır misal üçün. Okay. Və yaxud number disabled-dır. Amma içində value var. Value-lara bərabərdir. Deyək ki, 20. Mail yazıram misal üçün. Okey, belə bir şey. Kopyalayım, hamısını yazım. Nə yazmağa ehtiyac yoxdur. Okey, belə bir şey. Deyək ki, fikir verin, disabled olanların rəngi oldu bu rəngdə. Boz rəng. Hansı ki, enabled olar da yaşıl oldu. Və enabled və disabled-ı bu cür seçə bilirəm. Yəni ki, hansı disabled-dır? Disabled yoxdursa, deməli enabled-dır. Disabled yığışdırsam, deməli enabled-dır bu. Okey. Bu deməkdir ki, mən stilləri bu cür daha doğrusu inputların state-inə uyğun olaraq, halına, vəziyyətinə uyğun olaraq xüsusi stillər verə bilərəm. Okey. Fikir verin, nömrəni dəyişə bilmirəm. Defaultu 20-dir. Həmişə qalacaq belə. Bu cür enabled, disabled-dan istifadə edib xüsusi stillər vermək imkanımız var və istifadə etməyiniz məsləhətdir. Okey. Bu belə. Sonra bundan başqa neyimiz var idi bizim? Gəlirik, baxırıq ki, default deyə bir dəyərimiz var. Default nə vaxt istifadə olunur millət? Belə fikirləşin ki, bizdə bir neçə dənə alt olsun. Defaultda deyək ki, bir neçə dənə input radiomuz var. Misal üçün nə olsun radiomuz? Deyək ki, sistem dili və bizim inputlarımız olsun type radio olan. Type radio olan inputlarımız olsun və nə qədər olsun, name olsun daha doğrusu language və bundan da olsun
deyim ki, 3-dən artıq bəs eləyər. Okey. Və bunun biri checked olsun. Yanında da deyək ki, belə bir şey. İndi fikir verin. Azərbaycan dili default dildir bizdə. İndi mən istəyirəm ki, default dilin, yəni defaultun həmişə borderi olsun nə? Yaşıl rəngdə. Bunun üçün qeyd edirəm burada. Bizim defaultumuz olacaq. Deyirəm ki, inputlardan hansı ki defaultdur, onun border olsun 1 piksel solid red olmasın. Red olmasın, yaşıl olsun. Okey, bu belə. Belə bir şey olsun. Sonra yoxlayaq. Yəni, bunu da götürüb, defaultu da götürüb. Bir piksel solid. Okey. Səbəb. Bax, onu da. Əslində, defaultu götürüb. Də. Niyə işləməsin? Border büyük piksel solid bu rəngdə. Okey. Alakən bununla span yazaq, özümüzü bezdirmək. Span bu. Okey. Defaultun yanındakı span. Okey. Baxın. Defaultu ətrafı yaşıl rəngdə rəngləndi. O birilərdə heç bir şey olmayacaq. Deyir ki, default olaraq budur. Yəni, sən seçməsən, ola bilər ki, optional, biz bəzən optional, bəzən default deyirik. Bəzi dəyərlər var ki, default olaraq ora qeyd edirik və insan dəyişmədiyi halda həmişə default value olur. Bu default seçicisi selektoru da əslində bunun üçündür və onu fərqləndirmək üçün belə bir şey, yəni aklınızda fərqli ideyalar ola bilər, sadəcə ən azından belə bir şey edə bilərsiniz ki, hə, default dəyər budur və s. Sonra bundan başqa bizdə var nə? Bizdə var invalid deməli selektoru. Invalid selektoru da deyək. Deməli, bunun olsun. Deməli, default selektorundan da belə istifadə edə bilərik.
Bundan savayı bizdə var optional. Invalid var idi daha doğrusu. Invalid izah edirdik. Invalid izah eləmək üçün gəlirik. Invalid olanda neynəsin? Border coloru olsun qırmızı rəng. Misal üçün, belə fikirləşin ki, qırmızı rəng olacaq. Bu qırmızı da bizim dediyimiz bu rəng olsun. Border bir piksel solid olsun. Yəni, bir piksellik xətt çəkilsin, amma rəngi bu olaraq xətt çəkilsin. Yoxlayaq. Baxın, email də bu özün bir özə verdi. Niyə görə emaildə? Çünki emailə, əslində biz email tipli məlumat yazmalıyıq. Okay. Mail tipli məlumat yazmayanda artıq bu bizim bizə invalid kimi invalid state-ni alacaq və avtomatik biləcək ki, bura yazdığımız dəyər düzgün deyil. Bunu bilməyimiz də vacibdir ki, real time belə deyək də çekləri, validləri yoxlamaq üçün bu işimizə yarayacaq həqiqətən də. Sonra invaliddan başqa nə deyə bilərik? Burada disabled number, disabled yığışdırım. Number disabled yığışdırsam. Baxın, bura misal üçün. A hərfi yada bilmirəm də. Yazdım ki, bura misal hərfi yazım. Deyək ki, SES-dan belə qəbul edəmir, ok, bunda normaldır. Sonra əsas olaraq e-mailini yoxlaya bilirik və invalid və yaxud normal valid olduğunu çək edə bilirik. Sonra əlavə olaraq bizdə optional deyə bir property var, daha doğrusu selector var, state var. Belə deyək, state var. Deyirəm ki, bu optional Neyi bildirir? Optional. Bu optional deməkdir ki, əgər sən input dəyərin olaraq məcbur eləməmsən ki, bir value daxil edilsin, onda bu məlumat, yəni bu inputun stili nə olsun, onu göstərə bilərsən. Deyərsən ki, border optional olan borderı bu rəng olsun. Yaxud başqa bir rəng seçim. Bu rəng olsun deyək ki, yaxud sarı rəng olsun. Background. Okey. Deyərəm ki, bu rəng olsun. Fikir verin. Hamısı, yəni optionaldır. Məcbur eləməmişəm bura dəyər daxil elə. Hansına ki desəm, bu məcburidir, required-dır. Required dediyimiz property bura məlumat daxil edilməsini məcbur edir. Məcbur olanlar artıq optional sayılmır deyə həmin stil deməli, bura tətbiq olunmayacaq. Və yaxud tekstdə desəm ki, buna desəm ki, password-da yoxdur. Tekstdə desəm ki, misal üçün ki, required-i mütləq daxil eləməlisən. Okey, bu da çıxdı həmin stildən. Və required vermişəmsə, həmin anda hansılar ki məcbur edilib, daha doğrusu optionalına select edirəmsə, hansılar ki məcburdur bura məlumat daxil eləsin, həmin inputlar required şərtinə düşür. Bir də bunun tam əksi var ki, millət optional yox, gördüyümüz kimi required deyə bilərik. Required olanda da tam əksi. Required olanlar da deyirəm ki, misal, background-u olsun nə? Background-u bir dənə rəng seçək. Deyək ki, bu rəngi kopyalayıram. Required olanlar da bu rəngi olsun, background-u. Okey. Bunu da seçdim. İndi fikir verin. Okey, required olanlar belə oldu. Deməli, optional olanlar bu cür oldu. Yəni, bundan da istifadə edə bilərik. Əslində, daha fərqli stillər verə bilərik. Burada sadəcə, deməli, başa düşməyi çətinləşdirməmək üçün çox da kod yazmıram ki, sadə formada izah edə bilək.
Bundan savayı bizim hələ ki bir şeyimiz qalmadı burada. Növbəti dərsimizdən sonra biz artıq advanced səviyyəli biraz işin çətinləşdirərəkdən müəyyən işlər görməyə davam edəcəyik. Burada advanced propertiləri, advanced xüsusiyyətləri öyrənəcəyik. Növbəti dərsimizdə görüşənə dək hələlik.